Hər vaxtınız xeyir uşaqlar. Deməli 5-ci sinif Namazovdan da ümumiləşdirici tapşırıqları yazırıq və 1-ci bölməmizin sonuna gəlirik. Keçək tapşırıqlara. Nömrə 1. Nə deyir? Deyir, sözlərlə verilmiş ədədləri rəqəmlərlə və açıq şəkildə yaz. Ən azından 1-ci bölməyə gəldiyimizə görə də bunu geniş izah etməyə ehtiyac yoxdur. Trilyonda bilirik ki, biz 12 dənə sıfır olduğuna görə biz əvvəldə necə göstərmişdik? 5, məsələn 5 trilyon deyir. 5-i yazırdıq, yuxarıdan 12 dənə sıfır yazırdıq. Onlara uyğun, məsələn 13 milyard dedi, 144 milyard, 144 milyon 6. Deyirdi biz onu yazırdıq. İndi isə mən bunu birbaşa yazacağam. Yenə deyirəm ən azından. Məncə hamınız bilərsiniz. Sonra deyik, birini də açıq şəkildə izah eləyəcəm. Digərlərini siz özünüz yazarsınız. Deməli, açıq şəkildə yazmaq nə deməkdir? Məsələn, 124 ədədin verirdi. Açıq şəkildə yazanda nə deyir? 1 vurulsun 100, 2 vurulsun 10, 4 üstə gələk 4. Vəsə. Yəni 100 üstə gələk 20, üstə gələk 4. Bunları topladığımız zaman elə 124 edəcək. Ona görə 5 vurulsun 1 trilyon olacaq. Üstə gələk. 0 yazmağa ehtiyac yoxdur. 1 vurulsun məsələn milyard olacaq. Üstə gələk 3 vurulsun. Üstə gələk 1 vuraq. 4 vurulsun. Bu 4 vurulsun. 10 milyon. Milyon. Üstə gələk 6. Bu şəkildə bu sıfırları vurmağa ehtiyac yoxdur. Onsuz 0 eləyəcək. İkinci nə deyir? Deyir ki 567 milyard 35 milyon 17 min 1. Həmən ədədimizi yazaq. Üçüncüdə 602 milyard 2 milyon 307 min 49. Və sonuncu dördüncü 12 trilyon 552 milyar 8 milyon 34 min. 34 min. Bu şəkildə. Nömrə 2. Onluq say sistemində verilən ədədləri rum rəqəmləri ilə verilən ədədləri isə onluq say sistemində yazın. İndi mən bütün ədədləri köçürəcəm, sonra yazmağa başlayaq. Deməli, ədədləri yazdıq. 23-ü necə yazarıq rum rəqəmi ilə? X 3 dənə 1. Bu neçədir? 10, 10, 20. Bu 10'dur. Solunda yazdığına görə 1'in çıxacaq. Ondan 1 çıxacaq 9. Bura 20 elədir. Bura 9, 20. 9, 1052'ni 1050. Bu da 2. 2100. Bu da 5. Deməli, 100'dən 10 çıxıb 90. Bu da 2, 92. 1015. Həmin bir də yazıram. 1015. 820, 300. 800 yazarım 500. 600, 700, 823. Biz demişik ki bir dənə rum rəqəmindən 3 dəfə yaza bilərik. 3 dəfədən artıq yazmaq olmaz. Deməli 450. Yenə 50'dən 10 çıxıb. Daha doğrusu 440 olacaq bu. Hə. Yox, 540. D 500'dür. Bu il 50'dir. 50'dən 10 çıxanda eləyəcək 540. Deməli 2055. 500'ü necə yazarıq?
Yazarıq D. 80'i 50, 60, 70, 80, bu da 7. 900'ü necə yazarıq? 1000 yazarıq, 100 çıxarıq, 40'ı necə yazarıq? 50 yazarıq, 10 çıxarıq. 7 də olduğu kimi. Bu da edir 1401. 1401. Bu şəkildə. Üçüncü, işarələnmiş rəqəmlərin mərtəbə qiymətini müəyyən edin və ədədləri həmin mərtəbəyə qədər yuvarlaqlaşdırın. Yenə ədədləri yazaq, sonra yuvarlaqlaşdıraq. Deməli, yazdıq. İşarələdik də hara qədər yuvarlaqlaşdırmalıyıq. Gəlin yuvarlaqlaşdıraq. Baxırıq ki, qeyd elədiyimiz 5-dir. 5-dən sonra birinci kateqoriyaya aid olandır, yəni dəyişməyəcək. 285 olduğu kimi qalacaq, digərləri sıfıra gedəcək. 7 dənə ədəd rəqəm olduğuna görə də sıfırı 7 dənə yazacaq. 1, 2, 3, 4, 5, 6, bu da 7. Sonra 9'dan sonra 2'dir, yenə 9 olduğu kimi qalacaq. 3, 6, 8 dənə 0. Yəni digərləri sıfıra bərabər olacaq. 9'dan sonra 8 gəlir. Deməli bu 9 bir vahid artacaq. Bu 9 bir vahid artanda elə bir 9'un üstünə 1 gəlirik, 10 eləyir. 0 yazırıq 1 yadda. Sonra həmin biri bu 9'un üzərinə gəlirik. Yenə 9'un üstünə 1 gəlirik, 10 eləyir. Yenə 1 yadda, 0 yazırıq. Həmən o biri 5'in üstünə gəlirik. Olur 600. Bura qədər oldu 600. Digərləri də onsuz da sıfıra bərabər olacaq. Bu şəkildə. Sonra 0'dan sonraki 5'dir. Bir vahid artacaq. Digərləri sıfıra gedəcək. 5'dən sonra 6 gəlir. 26 olacaq. 5 bir vahid artacaq. Digərləri sıfıra gedəcək. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə sıfır. 9'dan sonra 9 gəldi. Demək bu 9 bir vahid artacaq. Bu da bir vahid artacaq. Olacaq 10. Bu olacaq bu şəkildə 100. Digərləri sıfıra. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bu şəkildə. 7-incisi. 7'dən sonra 6 gəlir. 7 bir vahid artıb olacaq. 8, digərləri sıfıra. 2'dən sonra 3 gəlib 2 olduğu kimi qalacaq, digərləri sıfıra. 9'dan sonra 9 gəlib, bir vahid artacaq, 7 olacaq. 8, digərləri də sıfıra. Və sonuncusu yenə 9'dan sonra 7 gəldiyinə görə bir vahid artmalıdır. 9 olacaq bu şəkildə. Belə. Dördüncü misal. Deyək ki, 457.612 ədədini onluqlara, yüzlüklərə, minliklərə, 10 minliklərə qədər yuvarlaqlaşdırın və alınan ədədləri artan sıra ilə yaz. Gəlin birinci ədədimizi yazaq. Ədədimizi yazdıq. Onluğa qədər, yüzlük, minlik və 10 minliyə qədər də qeyd etdik. Gəlin də bunları yuvarlaqlaşdıraq. Sonra artan sıra ilə yazaq. Deməli, 1 olduğu kimi qalacaq, 2 sıfıra gedəcək. Olacaq 457.610. 6'dan sonra 1'dir, yenə 6 olduğu kimi 457.000 olacaq 600. 7'den sonra 6'dır, 7 bir vahid artacaq, 458.000 olacaq. 5'ten sonra 7 gəlib bir vahid artacaq, 5'imiz olacaq 6. Bu şəkildə. Deməli, artan sıra ilə deyirsə, ən kiçiyindən götürməli. Burada ən kiçiyi 457.600'dür. Sonra 457.610, 458.000, ən böyüyü də 460.000. Bu şəkildə yazılacaq. Növbəti 5. 5-ci misal görək nə deyir. Deməli, 1.053.712, 1.516.825 A'ya uyğun deyir ən kiçik və ən böyük ədədi müəyyən edin. Yazaq bunu. Kiçikdir A, kiçikdir 825'də. Deməli, ən böyük yazaq və ən kiçik.
Deməli, ən böyüyümüz nə olacaq? Ən böyüyümüz 824 olmalıdır. Yəni 1.516.824. Ən kiçiyimiz də 713. 1.053.713. Sonra deyir, həmin ədədləri 100 minliklərə və 10 minliklərə qədər yuvarlaqlaşdırın. Gəlin buradan yazaq. Deməli, nə deyir? 100 minlik. Təklik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik. Təklik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik. Yəni bunları yuvarlaqlaşdıraq. 15 olduğu kimi qalacaq. Digərləri sıfıra gedəcək. 0, 1 vahid artacaq. Digərləri sıfıra gedəcək. Bu 100 minliklərdir. Bir də 10 minliklər. Ədədimizi yazaq yenə. Qeyd edək. Təklik, onluq, yüzlük, minlik, 10 minlik, 10 minlik deyirdi. Təklik, onluq, yüzlük, minlik, 10 minlik. Təklik, onluq, yüzlük, minlik, 10 minlik. Birdən sonra 6'dır. 1 olacaq. 2, digəri sıfıra gedəcək. 5 olduğu kimi qalacaq. Bu da 10 minlik. Bu şəkildə. Növbəti 6. 6-cı misalda deyir ki, ədədlər verir. Sonra deyir ki, hesablama aparmadan A plus B və B plus C cəmlərindən hansının böyük olduğunu təxmin elə. Kalkulyatordan istifadə eləməklə cavabı yoxla. Amma burada MN K yazıb. Yəni bu A olmalıdır. 602 ilə başlayan bu B'dir. Bu da C'dir. Deməli, heç hesablama aparmadan hansının ən böyük olduğunu tapa bilərik. Baxsaq hansı ən böyükdür? A üstə gələk B. Deməli, ən böyük olacaq. Biri var 2 milyonun üstünə gələsən, 602-ni. Biri var 2-nin üstünə, məsələn 602-nin üstünə 1 gələsən. Əlbəttə ki, A plus B cəmi böyük olacaq. İndi bunları yazaq. Bu şəkildə yazdıq. B üstə gələk, C, A üstə gələk, B-ni topladın. Kalkulyatordan da istifadə edə bilərsiniz. Adi özünüzdə toplaya bilərsiniz. B-nin də üstünə C-ni gəldiyimiz zaman edəcək. 866. Yəni ən böyük budur. Ən böyük A plus B cəmidir. Görək 7-də nə deyir? 7-də yenə A, B, C hesablama deyir aparmadan fərqlərin hansının böyük olduğunu təxmin edin. Kalkulyatordan istifadə etməklə cavabınızı yoxlayın. Deməli, hansı böyük olar? Əlbəttə ki, C-dən B-ni çıxanda daha böyük cavab alarıq. A-dan B-ni çıxanda kiçik alacaq. Bunu da yazaq. Fərqlərimizi də yazaq. Deməli, ən böyük bu olacaq. Bu şəkildə. Sonra keçdik 8-ə. 8 bu misaldır. Görək nə deyir? Müqayisə etmək. Yəni, misallar verir, tapmalıyıq, sonra da müqayisə etməliyik. Nömrə 8. Yazaq. Birincidə nə deyir? 11-in kvadratı və 5-in kubu. 11-in kvadratı bilirik 121-dir. 5-in kubu 125-dir. Müqayisə etdiyimiz zaman bu şəkildə alınacaq. İkinci, 6-nın kubu və 14-ün kvadratı. 6-nın kubu 216-dır. 14-ün kvadratı 196-dır. Bu şəkildə olacaq. Üçüncüsü, 10-un kvadratı çıx 5-in kvadratı və 6-nın kvadratı üstə gələk 7-nin kvadratı. 10-un kvadratdan 5-in kvadratını çıxdığımız zaman 75 edəcək. Bunları da hesabladığımız zaman 85. Müqayisəm bu şəkildə alınacaq. Dördüncüsü, 9-un kvadratı və bunların hamısının bir-bir kvadratlarını məncə yazmağa ehtiyac yoxdur da. Yəqin ki, bilərik. Deməli, 2-nin kubu üstə 9-un kvadratı eləyəcək 89.
10'un kvadratından da 3'ün kvadratını çıxanda 91 edəcək. Müqayisəm bu şəkildə alınacaq. 5-ci. 6'nın kubu və 10 kvadratı üstə gələk 9'un kvadratı. 6'nın kubu 216'dır. Bu tərəfi də hesablayanda 181 edəcək. 6-cı. 4'ün kubu çıxılsın 2'nin kvadratı və 8'in kvadratı. 4'ün kubu çıx 2'nin kvadratı edəcək 60, 8'in kvadratı 64. Müqayisəm bu şəkildə alınacaq. Sonra 7-ci misal. Deməli, 20'nin kvadratı üstə 4'ün kubu və 7'nin kubu. Bu edir 464, bu tərəf edir 343. Müqayisəm bu şəkildə. 8-ci 20'nin kvadratı çıx 5'in kubu və 18'in kvadratı. Deməli, bura deyəcək 275, 324. Müqayisəmiz də bu şəkildə. 9'uncunu buradan yazaq. 9-cu misalımız 10'un kvadratı üstə 7'nin kvadratı və 20'nin kvadratı çıx 6'nın kubu. Bunu hesabladığımız zaman 149, 184. Bu şəkildə alındı və sonuncusu 10'uncu 20'nin kvadratı üstə 2'nin kubu və 10'un kvadratı üstə 7'nin kubu. Bu edəcək 408, 443. Deməli, müqayisəm də bu şəkildə alınacaq. Növbəti 9-cu misal. 9'da nə deyir? Ədədlər verir. Uyğun ən böyük, ən kiçiyin tapmalıyıq. Bu ədədləri də bu ədədlərindən artan sıra ilə düzməliyik. Deməli, 2.523.612 kiçikdir dairədən, kiçikdir 2.523.812. Kiçikdir. Bu hissədən elə yazaq. Bizim dairəmizin ən böyüyünü soruşur. Üçbucağın da ən kiçiyini soruşur. 2.523.612 kiçikdir nədən? Ən böyüyün dediyinə görə ən böyüyü 712 olacaq. Buna uyğun olaraq tapırıq da biz. Məsələn, 812 deyə bilmərik. 812 sonra 812 gəlir. Ona görə 2.523.712. Ən kiçiyimiz də yenə həmən bu hissəyə uyğun tapacağımıza görə 98 edəcək. Sonra deyir ki, bu ədədlərlə artan sıra ilə düzün. Yəni, bunlar 4 dənə ədədi artan sıra ilə düzməliyik. Deməli, birinci 2.523.712 gəlir. Sonra 2.523.821 olar. Sonra 2.523.998 ən böyüyümüz də bu şəkildə alınır. Keçək növbəti səhifəmizə. Deməli, 10-cu misal. 10-cu misalda kitabın üzərində işləyəcəyik. Burada amma elə hər birində bu 4-də heç düzgün cavabı nəsə heç almaq mümkün olmur. Bu 5'in üstünə məsələn 6 gəlib bir bu hissədən yazıb, bunu bu hissədən. Bunun cavabı burada olmalıdır. Bu elə bir 7'ni nəsə artıq yazırlar da. Misal sanki səhv qurulmuş kimi gedir. 5'in üstünə məsələn 6 gəlib, edib 11. Burada 1'dir. Birimiz yadda qaldı. 7'nin üstünə nə gəlib, sonra da 1 əlavə edilmiş. Deməli, bu ulduzun yerində 0 var imiş. 0'ın üstünə 7 gələndə 7, bir də yadda 8'dir. 9'un üstünə neçə gələr ki, 11 eləsin də. 9'un üstünə 2 gələrik ki, 11 eləsin, 1 yadda. Bax, 4'ün üstünə biz 2 gəlməliyik. 6, bir də yadda. Bu 7'ni götürüb buradan yazıb məsələn. Bu burada olma. 7'nin də üstünə 5 gələndə məsələn 12 edir. Başa düşün, sanki alt-alta yazılan hissələri doğru yazmayıb. Ona görə adam çaşa bilir.
Burada da eyni qaydadır. Məsələn, 3-ün üstünə 7 gəlməliyik ki, 0 eləsin. Birimiz yadda qaldı. 4-ün üstünə 5 gəldi, 9 elədi. 1 yaddaydı. Ona görə 0 yenə yazdıq. 9-un üstünə yenə 1 gəldik. Burada məsələn 0 yazırıq ki, 9-un üstünə 0 gələk. 0 birimiz yaddadır axı. Olsun 10, yenə 0 yazaq 1 yadda. 8-in üstünə 10 gələndə, 8-in üstünə 2 gələndə 10, 1 də yadda 1. Məsələn, 6-nın da üstünə neçə gəlməli? 3 gəlməli ki, 9 olsun, 1 də yadda 10 olsun. Görürsünüz, çox əlaqəsiz, yəni misal qurulub da, burada yerləri səhv verilir. 6-nın üstünə məsələn 1 gələrəm ki, 7 eləyər. 9-un üstünə mən neçə gələrəm ki, sonu 4 ilə qutaran eləsin? 5 gələrəm ki, 14 eləyər. Birimiz yadda qalar. 4-ün üstünə 5 gələndə 9 eləyər. Birimiz də yadda 0, 1 yadda. 8-in üstünə də 6 gələrəm 14, 1 də yadda 15. Bunun isə çox qarışıq alınır. Məsələn, 8-in üstünə 2 gələndə 10, 0, 1 yadda. 7 gəlməliyik. 7-in üstünə 2 gələndə 9, 0, 1 yaddaydı. Yenə 0 yazırıq, 1 yadda. 9-un üstünə biz 2 gəlməliyik ki, 11, 1 də yadda 12 eləsin. 1-in də üstünə 9 gəlməliyik, 10. 10-un da üstünə 1, 11. 7-in də üstünə 2, 9, 1 də yadda 10. Bu şəkildə alınır. Amma yenə dediyim kimi alt-alta yazmaları qarışıq yazıblar yəni. Sonra növbəti misalımız 11. Nömrə 11. Bu da misallarımızı köçürək ilə birbaşa cavabını yazacağım. Yəni burada bunu vaxt itkisinə görə mən hamısını bir-bir toplayıb yazdım. Ən azından bu qədər yenə bölməni, bir bölməni bitirmişiksə, ən azından toplamanı çıxmanı bilərik də biz. Deməli, misalımızı yazdıq. Bunları topladığımız zaman, yəni sonra aldığımız cavabdan 652.978'e çıxdığımız zaman edir 81.527. İkinci misalımızın cevabı 407'dir. Üçüncü misalımız bu şekilde ve sonuncusu yine dediğim kimi bunlar adi toplam olduğuna göre hamısını ayrı-ayrılıqda yazmıram. Vaxtda itkisi yaşamayaq. Sonra 12. Nömrə 12. Nömrə 12-də nə dedi? 160-dan böyük, 200-dən kiçik olub, sonu 9 rəqəmi ilə qurtaran ədədlərin cəmini tapın. Gəlin birinci həmən biz ədədləri tapaq. 160-dan böyük, 200-dən kiçik olsun, sonu 9 ilə qutarsın. Deməli 169 olacaq. 179, 189, belə üstəgəlləri yazaq. Və 199. Bunları da topladığımız zaman 736 edəcək. Bu birinci bənd idi. İkinci bəndində isə deyir ki, 310-dan böyük, 360-dan kiçik olub, sonu 8 rəqəmi ilə qurtaran ədədlərin cəmini tapın. Deməli 318, 328, 338, 348 və 358. Bunları da topladığımız zaman 1690 edir. Bu şəkildə. Növbəti 13. 13'də nə deyir? Üç müxtəlif deyir 6 rəqəmli ədədin cəmi 1.097.680-dir. Bu ədədlərdən deyir ən böyüyü, ən çoxu neçə ola bilər? Deməli, biz 3 dənə ədəd yazmalıyıq. Ədədlərin cəmi bilirik ki, budur. Bizə 3 dənə müxtəlif 6 rəqəmli ədəd deyir. Əgər mənə 3 dənə müxtəlif rəqəmləri müxtəlif olan desəydi, onda rəqəmləri müxtəlif yazardım. Amma 3 müxtəlif 6 rəqəmli ədəd soruşduğuna görə, ona görə biz bilirik ki, birinci 100.000-dir. Sonra mən yazaram 100.001. Üstə gələk məsələn x-dir, çünki üçüncüsünü bilmirəm də. Cavabım da 680-dir. Adi tənlik kimi məsələn bunu həll eləsək, bu eləyər 2000, daha doğrusu 200.001. Üstə gələk x bərabərdir 97.680.
80. Buradan x-i necə taparam mən? X-i də taparam. 200 min. Biri çıxaraq. Bu da edəcək. Deməli, üçüncü ədədim bu şəkildə imiş. Sonra 14. 14-cü misal. Rəqəmlərin müxtəlif 4-5 rəqəmli ədədin cəmi 76311-dir. Bu ədədlərdən ən böyüyü, ən çoxu neçə ola bilər? Bax, artıq burada müxtəlif 4 dənə 5 rəqəmli ədəd soruşur məndən. Ona görə yazaram ki, məsələn, 10234, 10235, 10236. Bunların ümumi cəmi 30705-dir. Mənim ədədim də neçədir? 76311-dir. Həmən 76311-dən mən 30705-i çıxsam, alaram ki, 45606. Deməli, birinci ədədim, ikinci ədədim, üçüncü ədədim və dördüncü ədədim. Bunların ümumi cəmi 76311 edir. Bu şəkildə. Nömrə 15. Nömrə 15-də nə dedir? Əlverişli üsulla hesablayın. Əlverişli üsulla hesablamaq nə deməkdir? Aldığımız, məsələn, bu birini yazım. Yeni onluq, yüzlük, minlik almaq daha rahatdır da. Bizə onları toplamaq, sıfırları toplamaq daha rahatdır. Nəinki başqa rəqəmlər. Ona görə 347-nin üzərinə mən neçə gəlməliyəm ki, sıfırla bitən bir ədəd alınsın. Baxıram ki, 7-nin üstünə mən 3 gələndə 10 eləyər də. Ona görə 347 üstə gələk 353-ü bir qruplaşdırıram. 358 üstə gələk 342-ni də bir qruplaşdırıram. 347-nin üstünə 353 gələndə edir 700. 358-in üstünə 342 gələndə edir 700. Bunlar toplayanda 1400. Gördünüz, belə toplamaq daha rahatdır. Nəinki 347 üstə 358, onu aldığın cavabın üstünə bir də 353 gəl, sonra yenə 342. Həm vaxt itkisidir də. Belə daha rahatdır. İkinci misalımız yazaq. 775. Deməli, 726-nın üzərinə mən nə gələrəm? Baxaram ki, 6-nın üstündə nə gəlsəm, sonu sıfırdan qutaran ədəd eləyər. 4 gələrəm. Onlar 874. Üstə gələk 625. Üstə gələk 775. 726 üstə 874 edir 1600. Üstə gələk 1400. Bu da nə edəcək? 3000. Üçüncüsü. 327, 265, 133 və 35. Deməli, 327 üstə gələk 133, 265 üstə gələk 35. Deməli, bu nə edir? 460 üstə gələk 300 bərabərdir 760-a. Dördüncü misalımızı yazaq. 637 üstə gələk 473, üstə gələk 514, 346 bərabərdir. 637-nin üstündə 1110 eləyir. Üstə gələk 860 bərabərdir 1970-ə. Beşincisi. Deməli, 1812 üstə 188. Üstə gələk 603, üstə gələk 1397. Bərabərdir. Deməli, hər biri 2000 edir. Bu da edir 4000. Və sonuncusu 6-cı. 2524-ün üstünə 1476 gələcək. Üstə gələk 3365, üstə 1035. Deməli, bunları topladığımız zaman edir 4000, üstə 4400. Bu da edir 8400 bu şəkildə.
Keçdik 16-ya. 16-nı da yine kitabın üzerində göstərək. Nə deyir? Boş xanalara uyğun rəqəmləri yazın. Gəlin yazaq. Çıxmadı. Mən 4-dən neçə çıxaram məsələn? 4-dən 2 çıxaram ki, 2 qalar. Sonra nədən 3 çıxaram? 2 edər. 5-dən 3 çıxaram, 2 edər. 7-dən 4 çıxaram, 3 edər. 5-dən 2 çıxaram, 3 edər. 3-dən də 1 çıxanda 2. Sonra nədən məsələn 3 çıxanda 7 edər. 10-dan 3 çıxanda 7 edər. Onu da necə yazarıq? 0 yazarıq. 10-dan 3 çıxanda 7. Buradan 1-in onsuz da götürmüşdük biz burada. 1-dən 1 çıxanda 0 eləyir. İndi biz nədən 4 çıxanda 1 qalar? 5-dən 4 çıxanda 1, 6-dan 2 çıxanda 4 qalacaq. 5-dən də 2 çıxanda 3 qalacaq. İndi burada artıq toplamadır. 4-ün üstünə 3 gələrəm ki, 7 edər. 4-ün üstünə 1 gələrəm ki, deməli 5 edər. 8-in üstünə 2 gələrəm, 10 edər. 0 yazarım, 1 yadda. 3-ün üstünə 2 gələrəm, 5, 1 də yadda 6. Bu şəkildə. Sonra 3-ün üstünə 7 gələrəm ki, 10 edər. 0 yazdıq, 1 yadda. 2-nin üstünə mən 5 gələrəm, 7 edər. 1 də yaddaydı axı, ona görə 8 elədi. Sonra 2-nin üstünə 5 gələrəm, 7 edər. 5-in də üstünə 1 gələrəm, 6 edər. 5-cini belə göstərim. Deməli, 7-dən 9 çıxa bilmirəm. 17-dən 9 çıxaram, edər 8. Buradan 1-in götürmüşəm, artıq 4 qalıb. Buradan da 1-in götürəcəm. Çünki 14-dən mən 6 çıxmalıyam, 8 eləsin. Buradan mən 1-in götürmüşdüm. Ondan sonra 2 çıxanda 1 qalıb. Deməli, bura 4 imiş ki, 1-in götürdüm, 3 qaldı. 3-dən də 2 çıxdım, 1 qaldı. Burada da elə 3 özü aşağı düşür. Bu şəkildə. Nömrə 17-yə keçək. Deyir ki, bu ədədlərin cəmi, bu ədədlərin deyir, fərqindən nə qədər çoxdur? Neynəməliyik? Birinci, biz 231.627, üstə gələk 95.473. Bu edir 327.100. 692.127 çıxılsın 432.105 fərqindən deyir. Bunu da çıxdığımız zaman edir 260.022. Deyir, həmin bu ədəd, bu ədəddən nə qədər deyir çoxdur? Onu necə taparam? Onda 327.100-dən çıxaram ki, 260.022-ni alaram ki, 67.078 vahid çoxdur. 18. Misal. Deyir ki, birinci ədədimiz 8756-dır. Hər deyir sonraki özündən əvvəlkindən 2999 qədər kiçik olan 3 ədədin cəmini tapın. Birinci ədədimiz budur. İkinci ədədimiz nə deyir? Hər sonraki özündən əvvəlkindən, yəni çıxılsın 2999. Bu edir 5757. İkinci ədədim budur. Üçüncü ədədim 5757-dən çıxacam 2999. Bu da edəcək 2758. Sonra deyir, bu da 3 dənə ədədin cəmini tapın. Birinci ədədim 8756, ikinci 5757, üçüncü də 2758. Bunları da topladığımız zaman 17271 edir. Bu şəkildə. Deməli, 19. Yenə 19-u gəlin. Elə kitabın üzərində yazaq. Vurma işarəsi. Yenə boş xanalara uyğun deyir rəqəmləri tapın. 4-ü 3-ə vurduğumuz zaman 12 edir. 4-ü 2-yə vurduğumuz zaman 8. Bir də yadda 9. 92-ni yazıb. İndi
Buradakı hansı ədəddir ki, 3-ə vurub 6 alıb, 2-yə vurub 4 alıb. Deməli, buradakı 2 imiş də. 2-ni 3-ə vuranda 6, 2-ni 2-yə vuranda 4. 2 olduğu kimi qalacaq. 9-un üstünə 6 gələndə 15, 1 yadda, 4-ün də üstünə 1 gələcək, eləyəcək 5. Bu şəkildə. Sonra keçdik bura. Burada nədir? Deməli, baxırıq ki, biri nəyə vurubsa 5 alıb. Bax, fikir ver. Sonra biri nəyə vurub 3 alıb. Bax, buradan tapa bilərsən də. Buradan bilməliyik axı nəyə vuranda 0 eləyər. Biz bununla getməliyik. İkinci də bax 2, 3, 5'dir. Deməli, yuxarıdakılar 235'dir. Bunu bildik. İndi biz buradakı ədəd nə olar? 2 olar da. 5'i 2'yə vuraram, 10, 0 yazaram, 1 yadda. 3'ü 2'yə vuraram, 6, 1 də yadda, 7. 2'ni də 2'yə vuraram, eləyər 4. Sonra bunları topladığımız zaman ki, 7, 8, bu da 2 edər. Məntiqlə də belə bunu nə cür məsələn izah edək ki, daha rahat başa düşəsiniz. Ancaq vurmanı bilməyin. Məsələn, 4'ü biz nəyə vurarıq 4 eləyər? Sonra hər hansı bir ədədə vurub 5 alıb. Yəni 4'ü biz 1'ə vurarıq 4 eləyər. 1'i 5'ə vuraram ki 5 eləyər. Yəni 54. Sonra adi qayda ilə digər tərəfini hesablayaq. 3'ü 4'ə vuranda 12, 1 yadda. 3'ü 5'ə vuranda 15, 1 də yadda 16. Topladığımız zaman bu şəkildə alınır. Deməli, 5'i yenə neçəyə vurarıq? Sonra ama burada 7 olub. Bax, bura 1 yazsam olmayacaq. 1'i 5'ə vur məsələn. 1 bura 0 olsa yenə 0. Məsələn 1'i 2'yə vuranda 2 eləyər. Deməli burada nə durub? Burada deməli 3 durub. 3'ü 5'ə vuranda 15. Heç belə də məsələn 3'ü 5'ə vuranda 15 eləyib 1 yadda. 3'ü neçəyə vurub sonra üstünə məsələn 1 gəlib 0. Deməli 3'ü 3'ə vurub. 3 3'üm 9, 1 də yadda 10, 3 2'm 6, 1 də yadda 7. Digər tərəfə də onsuz da olduğu kimi vurub da 2'ni 5'ə vurub 10, 1 yadda. Elə buradan da tapmaq olardı. 2'ni neçəyə vurub ki, sonra üstünə 1 gəlib 7 alıb. Aydın oldu. 4, bu da 5. Bu hissədə tam düşür. Deməli, yenə bax. 1'i neçəyə vurub? 3'ə vurub. 1'i 1'ə vurub. 1'i 2'yə vurub. Bu yuxarıdakı cavabı alıb. Sonra 2'ni 3'ə vuranda 6. 2'ni 1'ə 2. 2'ni 2'yə 4. 3, 7, 4, 4. Bu şəkildə. Deməli, bu səhifənin sonuncu misalı 20-ci misal. Başlığın buradan başlayaq. Digər tərəfdən yazarıq. Deməli, nə deyir? A vurulsun B 25'dir. A vurulsun C 42'dir. Deyir, vurmanın xassələrindən istifadə etməklə ifadələrin qiymətini tapın. Bax, biz burada A'ya ancaq 1 deyə bilərik. B'yə də 25 deyə bilərik ki, A'nı B'yə vuranda 25 alsın. Çünki burada A bərabərdir 1 olacaq. C bərabərdir yenə 42 olacaq. Məsələn, deyirsiniz ki, 6 vurulsun 7, 42. Biz bunu yazmaq olar. Amma bu hissəni də nəzərə almaq lazımdır. İndi misallar verib. Yazıb ki, A vurulsun 5 vurulsun C bərabərdir. A'ya biz nə tapmışdıq? 1, 5 olduğu kimi qalır. C'yə nə tapmışıq? 42. Yəni biz 42'ni vurmalıyıq 5'ə. Bu da eləyəcək 210. İkincisi, 8 vurulsun A vurulsun B. 8 vurulsun. A'mız nədir? A'mız 1'dir. B'miz 25'dir. Bu da edər 200. Üçüncü misalım A vurulsun B üstə gələk C. Biz A'ya burada nə demişik? A'ya 1 demişik, vurulsun. B nədir? 25'dir. Üstə gələk C 42. Yəni 1 vurulsun, 25'in üstünə 42 gələndə 67. O da bərabərdir 67'yə. Dördüncü misalımız A vurulsun C minus B. A'ya biz nə demişik? 1 demişik, vurulsun. C'miz nədir? 42. B'miz 25. Yəni 1 vurulsun 17 bərabərdir 17. Sonuncusunu da buradan yazaq elə. A vurulsun, A vurulsun, B vurulsun, C. A'ya nə verir? 1, A yenə 1, 25 vurulsun 42. Deməli 25'i də 42'yə vurduğumuz zaman 1050'dir.
Bu şəkildə. Keçək növbəti səhifəyə. Növbəti səhifə 40-dakı nömrə 21. Nə deyir? 81 vur 70 şahsinin 9'da 1 hissəsi 20 vur 45 şahsinin 9'da 2 hissəsindən nə qədər çoxdur? Nə deməkdir? Yəni 81'i biz birinci 70'ə vurmalıyıq. Eləməlidir 5670. Həmin bu 5670'in 9'da 1 hissəsini tapmalıyıq. O da nə deməkdir? 5670'i 9'a bölüb 1'ə vurmalıyıq. Bu da edəcək 6630. Bunu belə tapdıq. Sonra deyir 20 vurulsun 45. 20'ni 45'ə vuran deyir 900. 900'ün də 9'da 2 hissəsini deyir. 900'ü 9'a böləndə 100. 100'ü də 2'yə vuranda eləyir 200. Hissəsindən nə qədər çoxdur? Yəni 630'dan da biz 200'ü çıxmalıyıq, tapmalıyıq ki 430 vahid çoxdur. Bu şəkildə. 22. Yine 22'nin gəlin üzərində yazıb göstərək. 828'i bölüb 6'ya. Burada bu asandır. Adi qaydanın hələ ki bölməkdir. Çünki 6'nın 8'in içində 6 bir dənədir. 1'i 6'ya vuranda eləyəcək 6. 8'dən 6 çıxanda 2 eləyəcək. 2 düşəcək aşağı. 22'nin içində 6 3 dənədir. 3'ü 6'ya vuranda eləyəcək 18. 12'dən 8 çıxanda 4 eləyəcək 48. 48'in də içində 6 8 dəfədir. 48'dən də 48 çıxanda 0 edəcək. 2448 bölək 12. 2448'in 24'ün içində 12 2 dəfədir. Yazdıq 24. Bu qaldı 0. Sonra 4'ü gətirib sonra birbaşa biz birinci 4'ü gətiririk. Görürük ki 4'ün içində 12 yoxdur. Onda bura bir dənə 0 atırıq. Sonra həmin 8'i düşürdürük aşağı. 48'in də içində 8 4 dəfədir. 48'dən də 48 çıxanda 0 edir. Baxırıq ki burada artıq 6'nı məsələn birinci 2'yə vurub. Daha doğrusu 6'nı 2'yə vurmayıb. 60 neçədirsə 2'yə vurub. Bunu necə tapmaq olar? 2'ni məsələn nəyə vuranda sonu 6 ilə qutaran eləyər? Ya 3 olar, ya da ki 8 olar da. 8 götürək biz. Bura olsun 68. 2'ni 6'ya 8'ə vuranda 6, 16 1 yazırıq, 1 yadda. 6'nı 2'yə vuranda 12, 1 də yadda 13. Bura artıq 136 elədi. Sonra buradan 8 düşüb aşağı. Deməli buradakı 8 imiş. Sonra 68'i vurub 1'ə. Burada 60, burada deməli 6 imiş. Bax, fikir ver, burada 6 imiş. Bura 6'dırsa, bura neçə olmalıdır ki, neçədən 6 çıxanda 2 qalar, 6 qalar. 12'dən 6 çıxanda 6 qalar. Burada neçə imiş ki, 0 qalıb. Bura 0 olmalıdır. Çünki axı bizim misalımız olacaq 68 bölək 68. Bu da 1 olacaq. 1'i 68'ə vuranda 68 0 alınacaq. Deməli burada 14 imiş. Çünki buradan 1'in götürmüşdü. 3'dən 3 çıxanda 0, 1'dən 1 çıxanda 0. Bu şəkildə yazılacaq. Deməli, bunu 1584'ü bölüb nəyəsə cavab 33 alıb. Bunu da neynəməli? 1584 ilə 33'ə bölsəz, bu eyni cavab alacaqsınız da. Bu ilə 48. Deməli, 3 dəfə düşür. 48'i 3'ə vurduğumuz zaman 144 edir. 4'dən 4 çıxanda 4, bu qalır bura. 5'dən də 1 çıxanda 100, 5'dən də 4 çıxanda elə 144. 144'ü yenə 3'ü 48'ə vuranda 144 edir, 0 edir. Bu şəkildə. Yəni 1584'ü siz kənarda 33'ə bölsəz, cavab 48 alacaqsınız. Misal olaraq yenə 1584'ü biz 48'ə böləndə cavab 33 alacaq da. Bu şəkildə. Keçək 23'ə. Nömrə 23. Nə deyir? İfadələrin qiymətini müqayisə edin. 48 bölək 12, üstə gələk 18 vur 3 və 11 vurulsun 9 çıxılsın 120 bölək 3'ə. Deməli, buradakı 48'i 12'yə böləndə 4 edir. Üstə gələk 18'i 3'ə vuranda 54 edir. 11'i 9'a vuranda 99. 120'ni 3'ə böləndə 40 edir. Bu hissəm edəcək 58. Bu hissəm edəcək 59. Müqayisə eləsəm bu şəkildə alacağım. İkinci misalımız.
543 üstə gələk 21 vur 12 və 18 vur 543 üstə gələk 13 vurulsun 20-yə. Deməli, 18543 üstə gələk 21-i 12-yə vurduğumuz zaman 252 eləyəcək. 18-i 543-ə vuranda 9774 üstə gələk 13 vurulsun 20, 260 edəcək. Bunları topladığımız zaman 18795, bu da 10034. Əlbəttə ki, 18000 daha böyük olacaq. Üçüncü misalımızı yazaq. Bölək 5 üstə 121 və 101 vurulsun 3 çıxılsın 2. Deməli, 65545-i 5-ə böldüyümüz zaman 12909 üstə gələk 121, 101-i 3-ə vurduğumuz zaman 303 çıxılsın 2. Toplayanda 13030, bunda çıxanda 301. Əlbəttə ki, bu böyük olacaq və sonuncusu, dördüncüsü. 75 böl 5 üstə 38 vur 2 böl 7 və 14 vur 7 128 böl 16. Deməli, 75-i 15-ə böləndə deyəcək 15. Üstə gələk 38-i 2-yə vuranda 76 bölək 7. Bu hissəmi eləyəcək 98 çıxaq 8. Buranı topladığımız zaman 91 böl 17, bu da edəcək 90. 91-i 7-yə böldüyümüz zaman 13 edəcək. Bu da elə 90 idi. Əlbəttə ki, 90 daha böyük olacaq. 24. Deyir, əməlləri yerinə yetirin. Misalı yazım. Misalımızı yazdıq. Deməli, 37296-nı 37-yə böldüyümüz zaman edir 1008. Çıxılsın. 17780 35-ə böldüyümüz zaman 508 bölək 5-in kvadratı 25 üstə gələk 136. Bunlar çıxdığımız zaman 500 bölək 25 üstə gələk 136. 500-ü 25-ə böldüyümüz zaman edəcək 20 üstə gələk 136 156. İkinci misalımız. Deməli, 504-ü 370-ə vurduğumuz zaman edir 186480 çıxılsın 158092 bölək 47 üstə gələk 5-in deməli kubu 125 vurulsun 16 4-ün kvadratı. Mötərizənin içərisini həll eləyəndə eləyir 28388 bölək 47 üstə gələk 126-nı da 16-ya 125 daha doğrusu. 125-i də 16-ya vurduğumuz zaman edir 2000. Bərabərdir 604 üstə 2000, o da 2604 edir. Üçüncü misal. Deməli, onun kubu edir 1000. 1000 çıxılsın, buranı böldüyümüz zaman, sonra 5-in kvadratına vurduğumuz zaman 325 edir. Bölək 25 üstə 607. 675 bölək 25 üstə 607 bərabərdir. 675 25-ə böləndə 27-dir. Topladığımız zaman 34 və sonuncusu. Deməli, 8-in kvadratı etdi 64. Üstə gələk, buranı hesabladığımız zaman 560 bölək 16 üstə 396. Deməli, 64-ün üstünə 560 gəndə 624 böl 16 396 bərabərdir. 39 üstə 300 435. Bu şəkildə. Yenə də siz də diqqətlə hesablayarsınız, ola bilər ki, nəsə rəqəm səhv etmiş olarıq. Deməli, nömrə 25.
Nömrə 25-də nə deyir? Deyir ki, avtomobil 80 km sürətlə, yəni V bərabərdir 80-dir, şəhərə 6 saata çatır. Avtomobil hansı sürətlə getməlidir ki, şəhərə bundan 1 saat tez çatsın? Aha, nə deməkdir? Biz buradan V verib, T veribsə S-i tapa bilərəm. S bərabərdir V vurulsun T-yə. Yəni 80-i vuraram 6-ya, eləyər 480 km. Sonra deyir ki, avtomobil hansı sürətlə getməlidir ki, şəhərə bundan 1 saat tez çatsın. Neçə saata çatıb? 6 saata çatıbsa, bundan deyir 6-dan 1 çıxmalıyam, yəni 5 saata çatmalıdır. V-miz yenə 80, sürəti tapırıq da. S-miz 480 verir. V bərabərdir S bölək T-dən yola çıxaraq 480-i də biz 5-ə bölürük, alırıq ki 96 km böl saat sürətlə getməlidir ki, şəhərə 5 saata çatsın. Növbəti 26. Avtobus deyir şəhərdən kəndə 80 km sürətlə 9 saata getdi. Həmin yolu, bax, biz heç bura qədər getdiyini tapdıq, biz yolu tapaq gəl. S bərabərdir yenə VT-dən. 80-i vuraram, 9 eləyər 720. Deyir ki, həmin yolu 8 saata qayıtdı. Yəni yolumuz nə qədərdir? S bərabərdir 720-dir, 8 saata qayıdıb. Deyir, avtobus geri hansı sürətlə gedib? V bərabərdir S bölək T. Yəni 720-ni bölürük 8-ə. Deməli 90 km böl saat sürətlə qayıdıb. Bu şəkildə.